çok büyük ürək ağrısıyla şəhidimiz Tural Budiyevin yataq otağını, iş otağını və burada onun nəfəsi, ruhu yaşayan bir məkandır. Allah şəhidimizə rəhmət eləsin. Görüntüləri çəkib sizlərə təqdim edirik. Bütün Azərbaycan xalqının anasına görə, bacısına görə, vətənimizin bütövlüyünə görə, torpaqlarımızın bütövlüyünə görə şəhid olub. İlk növbədə mən onu deyim ki, baş əyirik biz valideynlərinin qarşısında. Allah ruhunu şad eləsin. Bizim borcumuz da hər bir Azərbaycan vətəndaşının borcudur ki, şəhidlərimizin ailəsini ziyarət eləsin. Düzdür, biz valideynlərinə övlad ola bilmərik, amma hardasa onlar bizim hamımıza övlad kimi qəbul edirlər. Mən şəhid oldum ki, yaşasın torpaq, millətim dünyaya. Şəhid oldum ki, ucalsın gözündəki yaşlara qurban ağlama şəhidlər ölməz heç zaman mən sizdən aldığım öyüdlər ilə oldum vətənə layiq igid qəhrəman düşmənlə savaşda tarix yazmışam onlardan layiqli qisa salmışam. Salam əziz həmvətənlərimiz. Bugün biz Azərbaycan Respublikası Şəhid Ailələri Əlillər və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyi olaraq əskərlərimizi, şəhidlərimizi, şəhidlərimizin ailələrini tanıtmaq üçün daha bir çəkiliş aparırıq. Biz bu günlərim şəhidimiz xüsusi təyinatlı Xudiyev Tural Rafael oğlunun evindəyik. Şəhidlər ölmüş, şəhidlər daim bütün Azərbaycan xalqının əbəd olaraq ürəyində yaşayır. Arğılı, acılı da olsa, biraz valideynləri ilə, bacısı ilə, əmsi ilə həmsöhbət olmaq istəyirik. Tural Xudiyevi tanıtmaq istəyirik. Və onun ailəsində olan bütün hüquqi və övlad kimi biz onun valideynlərinin övladı kimi nə problemləri var, həm işıqlandıracaq, həm də hüquqi başqa müstəvilərinə çətinlik olsa, biz daim onların yanındayıq. Ağırdır danışmaq şəhid haqqında. Çünki şəhid bütün bizim dövlətimizin
Azərbaycan xalqının anasını, bacısını qorumaq üçün vətəninin bir qarış torpağının yağı düşmanının tapdağı altında qalmamaq üçün öz canından, qanından keçib. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allahdan şəfa diləyik. Mən şəkillərə baxıram, şəkillərlə istəyirəm bir az da olsa tanışdıq verim, sonra söhbətimizi davam edəyəm. Şəhidimiz Tural universitetdə üçüncü kursda oxuyurdu, dediniz elə. Tələbəlik vaxtlarının rəsmləridir. Anam öyrətdi vətəni sevməyi, vacib bildi onu ana deməyi. Bu təxminən hazırsız. Neçənci kursda oxuyurdum? Atam öyrətdiyim mənə igidir. Onunla qazandım cənnət behişdir. Demək, şəhidimiz təhsilin də yarım çıxı qoyub. Vətən onu necə cəlb edir, vətən sevgisi onu necə çəkibsə, öz təhsilini də yarım çıxı qoyub, səfərbər olub, döyüşə qatılıb. Ərazi bütövlüyümüzü bərpa eləmək üçün Cənab-ı Ali Başkomandanımızın dəmir yumruğunu dəstəkləyərək, ərazi bütövlüyümüzü qorumağa yollanıbdır. Siz anasısınız. Zəhmət olmasa özünüzü təqdim edəyərdiniz. Rəna xan, oğlunuzun getməyini necə xatırlayırsınız? O necə qatıldı döyüşlərə? Hər bir xidmətdə idi. Bunu universiteti dondurup gelmişti. Evet. 4 gün kalmıştı. Oktyabr ayında gelmeli, terhis olmalı. Ayın neçesinde gitti? 25'inden onlara farklı. Cəllabatda kul oynayın. Sözü təyinatlı destekleyin. 4 gün kalmıştı. Gönderişinden özünün könüllü. Ya da onların hamısını koydu. 2019 Aralık 4 askerliğe gitti. Amma müharibə başlayan ilkindən hətta sizə onun getməyinlə bağlı hansısa ərzəyə qol çəkdirdilər ki, yəni etiraz eləmirsiniz. Universitetdə, bəli. Universitetdə. Bəli, universitetdə. Çünki təhsilini qutarmamış, getməyə də bilərdi. Özü könüllü akademik məzuniyyət götürdü. Mənə nə qədər nəvədir ki, get qol çək, mən getməliyim. Bir dəqiqə. Axırdan atasısınız. Mən sizə bir siz niyə ilk öncə sizə sual vermədim? Çünki mən sizin halınıza baxıram. Allah o arğını, acını heç bir valideynə birinci qismət eləməsin. Ona görə birinci başladım şəhidimizin bacısından, sonra anasından. Amma elə sizin özünüzdən soruşum. Demək, universitetdən çağırdılar ki, siz qol çəkəsiz valideyn kimi özü etirazım gəl, yoxdur getməyə. Özü gəldi ki, gəlin yeri orada müəllimdən danışmışam, deyirdi ki, gələk valideyn qol çəkəm. Bəli. Mən də getmədiyim, dedim ki, yox, getməyə təmin yox. Nəcə əlkəmin sonra anasına yaxınlaşır ki, icazə versəniz deyirəm, mən istəmirəm, məktəbim. Razı döyürük də, valideynlər heç birimiz razı deyil. Axırda məcbur oldu, anası getdi, qol çəkdi. Məcbur oldu, gedib bıraxıb gedəcəm, ona görə məcbur oldu. Mən razılıq, valideynin razı olması. Siz bir çox döyüşçülərimiz elə-elə deyilədi ha, onlar yaxşı, yenə belə,
Allah rahmet eylesin. Siz etiraz eləsəydiniz, bunun kanında, canında varsa vətənin müdafiəsində durmaq. O deməkdir ki, başsız belə birisi könüllü çox adam var, elə qatıldı. Elə adamlar oldu, biz qazilər batalyonu var idi bizdə. Biz ikinci, birinci Qarabağ müharibəsində doğmuşuq, ikinciyə də qatıldı. Onların bəzilərini 50 yaşdan yuxarı götürmədilər. Bir neçə nəfər maşının içinə tullanmışdı. Orada qeydiyyata aldılar ki, bunlar özləri gəliblər, daha qatıldıq döyüşlərə. Yəni, gözəl oğulmuş ki, anasının, atasının xeyr duasını, əsas duasını alıb gedib. Düzdür, deyirik, elə belə də lazımdır demək, vətən sağ olsun. Amma valideynə dəyən, bilirəm ki, dəhşətli bir şeydir. Zəmbuli, əgər bu uşaq ali savadı, universitetin yarımçıq qoymağı... Vətənin xalqı o anadan da, ailədən də, hər şeydən üstün bildir, ha? Bəli. Universitetin ali təhsilini yarıda qoydu ki, hər şeydən üstün bildir. Təvəllüdü neçə idi? 98-in noyabrı. Elə Qutaran evdə universitetə girmişdi. Allah 25 deyiləsin. Şəhidlərimiz, ümumiyyətcə, İslam adətinə görə şəhidlər, bilmirəm, bilirsiniz, bilmirsiniz, kəfənlənmir. Öz formasında gedir. Bu birbaşa cənnətə. İndi din xadimləri onu başqa cür necəsə izah edirlər, amma bizim gözümüzü açanlar uşaqlığımızdan belə bir tərbiyə almışıq ki, yəni vətən üçün şəhid olan birbaşa cənnətlikdir, ruhu şad olsun, şəhidlər ölmür. Bax, bu dəqiqədə bəlkə də ruhu bizim yanımızdadır. Yəni, sizə böyük təşəkkür düşür ki, bu cür övlad, bu tərbiyədə vətənini sevən, analarını, bacılarını, millətini sevən bir övlad böyütmüşsünüz. Siz əsr vətənpərvər insan böyütmüşsünüz. Əsr Azərbaycanlı oğul böyütmüşsünüz. Hər oğlun tayı. Bəli, hər oğlun tayı olmaq üçün yəqin ki, onun qanında qarışıqlıq olmalıdır ki, vətənini sevməsin. Uşaqlıqdan belə vətənpərvər uşaqlıq. Hələ indi mən vətənin, xalqın sizə sevən. Bir maraqlı bir şey deməyim ki, indi Asakal, Avustay adamlarsız, qaçqın düşüb, haradasa bir təhər bir zulümlə yaşaya-yaşaya, heç o tutalım belə götürsək, adamı görməyib də adamı. Görməyib, yox. Elə bir amma, sürümlə saxlamışır olsun. Amma görürsünüz, vətən torpağı çəkib onu. Bizim yarımçıq qoyduğumuz işi, bax bu oğlanlar... Atam babanın eləmədiyində belə pıçmaz. Getdi, torpaqlarımıza azad elədi. Ondan da əlavə, o qədər qürur duyuruq ki, çünki bizim millət kimi 30 il idi, torpaqlar işğalın altında idi. Bu uşaqlar da o qüruruna sıxışdıra bilmədi də, o bax, siz dediyiniz. Bəli, bəli. Yenə də, mən 2000... onlar hazırlayırdılar da özlərini. 2014-cü ildə birinci paraf bizdə olanda mənim çıxışım var. Orada qeyd elədim ki, indiki ali başkomandanların, indiki qurumlarımızla güclü ordumuz olacaq və torpaqlarımızı azad eləyəcəyik. Düzdür, 2014-dən indiyə qədər çox müddət keçsə də, ancaq bu cür vətənpərvər oğlanların sayəsində biz torpaqlarımıza qovuşduq. Bu yaxınlarda 10 gün haradasa bundan qabaq Hadrutdaydım mən. Hadrut, Füzuli, Qubatlı, hamısını gəzdim. İnanırım sizi, o mənzərəni heç kim istəməzdim görsün. Qəbirlərimizi söküblər. Babalarımızın, analarımızın, meyitlərinin sümüklərini dağıdıblar, belə səpəliyiblər. Vəhşilik daha vəhşilik, inanırsan.
bu oğullara o kadar minnettar oldum ki ben. Yani böyle de şeyler varmış. Böyle interesinde bu Vandallar, bu Ermeniler öyle bir millettiler ki vahşilik diye bu. Meydin günahı nedir? Seyyid Həsən Ağa var, belki eşidersiniz, dört kardeşler, onun qəbrini darmadağın eləmişdiler. Birinkin qəbrini götürmüşdüler. Onun nəvəsi bizim cəmiyyətin sədridir. Seyyidliyi atadan verilir, ama o da elə dinə, yana, elə ibadətə bağlı insandır ki, onun yani Zəngilanlıdır, hə, Zəngilanlıdır. Bu sizin aileden eşitliyimə görə 92-ci ildə də şəhid vermişsiniz. Əmsisiz siz şəhidimizin. Əmsidir, hə. Kardeşimizdir de, Turan'ın atasıdır. Atasıdır, ben haydım herhalde. O bir şeydi, Emsi, şehit olan emsidir. Turan'ın emsidir. Turan'ın emsidir. 92 yılda. 1-94. 91-94 müharibələrində, Qarabağ müharibəsində şehit olun. Özünüzü təqdim eləyərdiniz, siz biraz o haqda da danışardınız. Çünki bu ailəyə düz deyək, başucalığı gətirib bu şəhidlər. Amma itki nə qədər olmasa ağır bir şeydir. Çünki mən nə qədər də onu istəsəm sizin arğınızı, nətər deyim, təsəlli verim sizə, mən özüm altı nəvəm var. Allah salamat. Mən övlad arğısının nə olmağını bilirəm. Ona görə bir əmsi kimi qardaşınızdan biraz məlumat verərdiniz. Valla bu uşaq mənim qardaşım oldu. Nizami məzum oldu da adınız bağışlar. Mənim elə bir adam, elə bir uşaq idi ki, valla heç təsəvvür eləmək mümkün olmaz ki, belə bir uşaq var. Bu ölkədən ki, bir sutka burada yazın indi ki, nə uzaq, dayanan uşağıdır. Üzül ola, nə bilim valla, mehriban, o mədələ mən çox istəyən bir uşağıdır. Daha qismətdən Allah həliyə bir talih yazır. Allaha qurban. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən deyim valla, mən heç türə... Qızım, sənin adın nədir? Rəhmədə. Rəfiqə babanız. Demək, mən çəkişlərdə çox oluram. Axırıncı çəkilişimdə bir dənə mənə şəkil göstərdilər. Bacısı, qardaşım boynu necə qucaqlayır, həmən o çənəsini minə aparamışam. Siz necə yola sala bildiniz, ya heç xəbəriniz olmadı? Əskəriyə getmək. Getmək, cəhbə bölgəsinə getmək. Yox, heç xəbəriniz. Heç xəbər. Biz yanvar ayında turalaxırdı. 10 ay yarım şıdan üzünə gəldi. Məzuniyyətə gəlmişdi 9-u. İşdən gəldi və ki, bir neçə dəfə dedi ki, gələcəm, gələcəm məzuniyyətə. Hazırlaşdıq, yeməlik bir şey, dananam, alışveriş elədi. Heç birini də buraxmadılar gəlməyə. Süleymaniyyə hadisəsi baş vermişdi cənubda, ona görə komandirləri qorunurdu. Bir dəfə 9-u yanvar gəldim və ki, xalam oğluna xəbər edib ki, Elgin gəl məni götür. Dediblər, birinci daim rəhmətə getmişdi, onun qəbir üstü ziyarətinə, oradan gəlmişdi deyilər. Gəldim ki, tural gəlib, mən də qaçdım, qucaqladım, üzümdən öptüm. 10 gün qaldı, 19-u da yola saldıq. Axırıncı görüşümüz yanvar ayında 19-u. Ondan sonra martda getmək istədik, 2 aydan, 1 aydan bir gedirdik. Xəstəliklə bağlı olaraq dedi ki, gəlsəniz qapıda qalacaqsınız. Belə də paltarını da göndərmişdi, biz turalıq gəlmək üçün. Razı deyildi ki, bir adam gedir. Neçə uşaqsınız? Bir bacı, bir bacı, bir qardaş. Demək olar ki, siz valideynlərimizin ikimiz də tək övladı sayılırız. Bacı öyün məhumdur. Bacı ananın əvəzi eləyəndir. Başın sağ olsun.
Başın sağ olsun. Təhsil alırsınız? Evet. Bu mesleğiniz. Başın sağ olsun. Çünkü ben söz de tapıram danışmak, özüm şövbəliyim. Belə bilirsiniz, ümumiyyətcə xanımlarla danışanda bunlar şövbəlidir. Kardeş çünkü bazıların, amaların dayanır. Dertdir, ağır dertdir. Elə hiss edin ki, biz sənin qardaşlarındır, anabını bulaqlarıyıq. O yerdə qalan, o boyda döyüşüb gələn insanlar var, qazilər var, belə sağ-salamat gələnlər də var, şükür Allah. Bunların hamısı sizə övladdır, qardaşdır. Nə bilim, biz yaşlı nəsilə lap ağırdır, çünki 30 il müddət keçib üstündən balalarımızı biz yola saldıq, getdilər, düzdür, üzümüzü ağ elədilər. Sənin qardaşın da sənin başı elə uca eləyib, üzüvü elə ağ eləyib ki, bir ömür sənə bəs. Elə maraqlanın, soruşan, gələn, gedən, yəni icra hakimiyyətindən deyim, sonra bəzi orqanlardan hansısa gəlib maraqlananlar var, heç olmasa. Xətai icra çox maraqlandı. Bəli, Rafiq müəllim özü də Qarabağ veteranıdır. Çox gözəl insandır. Bu təbəqədən olan insanlara da yaxşı qayğısı var, yaxşı mənada qayğısı var. Adamın adam için təzə dəyişdilər səhvləmirəm. Hə. Mən özüm adamla döyüşmüşəm, adamla çox maraqlandım. İndiyə qədər də adamla maraqlandım. Əfəyən mənim köməkçi zəng eləyib. Qədər üçün çox maraqlandım. Çox şad oldum ki, yani maraqlanmalıdır. Fənan müəllim deyir. Şəhər icra. Ağzım şəhər. O tez-tez, dünən danışdı bizlə. Mənlə də Valik müəllim bəyər danışdı. Dedi, şey, Tahir müəllim də gəlsin. Bunların ev məsələsini qalxacaq. O hüquqi sənədlərlə bağlı nə indi dövlətimiz sağ olsun. Yəni, Ali Baş Komandanımıza Allah can sağlığı versin. Birbaşa öz nəzarətinin altındadır. Yəni, Ali Baş Komandan özü birbaşa nəzarət edib. Düzdür, indi çox şəhidimiz var, qazimiz çoxdur. Amma tapşırıqları hamısı əsasən 10 tapşırıqından 8-i, 7-si, bax biz təbəqədən, bir də bu cür indiki vətən müharibəsi iştirakçılarına şamil olunur xeyrinə. Düzdür, övladdır, övladı itirdik. Vətən sağ olsun deyirik. Amma övladı böyüdən valideyn var. Əlbəttə, ürkətin canavarı var. Rahatlıqla saxlayıb böyütməmişdi, 22 yaşı çatmamışdı. Bəli, təhsil yarımçıq qaldı. Bəsinə, özü də yenə bir də qeyd eləyirəm, bir oğlan, bir qız, elə o deməkdir ki, bir övladımız var. Tək sayılır da bunlar. Tək oğulları. Tək oğulları heç qanuna görə cəfə bölgəsinə aparmırlar, uzağa salınırlar. Amma indi neyəsən ki, bu insanın ürəyi, ürəyi vətənlə döyünübdür, siz valideynləri də yenə deyirəm, razılıq verməsəydiniz də ola bilərdi. Elə elə gedərdi ki, heç Allah uzaq eləsin. Mən o uşaq idi ki, məcbur elədi də mən. 5-6 ay yalvar-yaxar elədi, axırda mən məcbur oldum ki, universiteti bıraxmasın da belə. Heç olmasa bir qol çəkir ki, gələndən sonra söz vermişdi ki, ana gəlib davam eləyəcəm də. O şeylə mən getdim qol çəkdim, o fikirlə. Yoxsa mən uşaqdan bezməmişdik. Həlbəttə, həlbəttə bir bezməmişdik. Çətinliklə böyüdür. İndi uşaq böyütmək hasa şey deyil. İndi uşaq böyütmək çox çətindir. Bir otağın içində qalmışıq. İşləyirsiniz, atasın.
Kendi burada öyle. Siz de ağrısınız. Neyle bağlı? Hastalığıyla. Hastalığıyla bağlı. Allah şifa versin. Siz işliyorsunuz. Allah sizin işinize kuvvet versin. Kızım siz ne zaman? Ben de inşallah. Sarandan bir şey gireceksiniz. Soğuk. Lazım olsa, hara lazım olsa bizim təşkilat öz məktubu ilə və hüquqi müstəvidə nə köməklik lazımdır. Mən şəxsən sədrimizə məruzə edəcəyəm, qeydiyyata alacaq. Harada nə probleminiz oldu? Biz köməkliyə eləməyə hazırıq. Sizdən zəng eləmişdilər mənə, yoxsa? Hə, Valeh Məhmədəndir. Valeh Məhmədəndir. Hə, o ictimai və hüquqi işlər üzrə Məhmədəndir bizdə, Valeh Məhmədəndir. Valeh Məhmədəndir özü də təzə pensiyaya çıxıb, polkovnik leytenant idi bizim. Çox səmimi insandım, mənə gəldi dedi, mən dedim ki, problemi yoxdur, şəhidlər üçün başımız boynumuz qıldan incədir, mən gedib şərəf duyaram ki, onun valideynlərini ilə görüşüb, az da olsa təsəllə verim və şəhid ailələrə əlil və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin sədrinin adından, tam məsuliyyətlə, Tahir Məmmədovun adından, o da polkovnik leytenantdır, hərbi ekspert, hərbi hüquqşünasdır, Birinci Qarabağ müharibəsindən ikinci qrup Qarabağ qazisidir. Həmin bu döyüşdə də, vətən müharibəsində də biz bir köhnə qazilər olaraq könüllü batalyon Müdafiə Nazirliyinin xətti ilə döyüşlərə qoşulduq. O da bizim Qazilər Batalyonunun komandiri idi. İndi də özü şəxsən, mən elə onun adından soruşmadım. Yəni, deyirəm ki, nə problem hüququ müstəvidə, ya yenə deyirəm, yaşayış müstəvisində nə oldu, yəni biz sizin qulluğunuzda hazırıq. Başınız sağ olsun, düzdür, övladınızın yerini verə bilməsək də, ancaq haradasa, onun sizə əsl övlad kimi nəsə bir köməkliyi dəyə bilərdisə, indi dəymir, onu biz eləməyə hazırıq. Biz ümid yerimiz idi, o bizim. Bəli. Nəsə yox, elə gözümüzün yoluna düşmüşdük. İndi siz öz ümid yerimizi Azərbaycan xalqı ilə bölüşmüsünüz. Bilirəmə ağırdır sizin üçün. Hər sağ salamat olardı, yetişinə bir dənə belə çöpdür. Evim yanardı, uşaq sağ salamat olardı. Əlbəttə, əşim, alın içində. Çöldə qalardı, bir dilənlərdən uşaq sağ salamat olardı. Bu cür balanın qabağını, ev eşikləri, valla mən canımı da qıyardım. Bəsnə, mən ölərdim, asas ölərdim. Heç olmasa 50 yaşı mən yaşamışam. Mən də onu deyirəm. Bu nə yaşı? 7-si bizlə danışıb, 8-də hükumət olub. 8-i gün orta olub. 7-si ilə həvəslə danmış ki, bana dedi ki, ayata, sənin Şuşada şəkilin var? Dedim, yox, mənim Şuşada uşaq vaxtı olmuşam. Dedi, amma mənim var, gələrəm, görərsiniz. 8-i də olub. Bir ay olanda bir tıralan şəkillər gəlib çıxır. Burada var o şəkillərdə. Telefonda var, telefonda var. Eyni yoxdur. O şəkilləri verərsiniz, çəkər. Bu şəkillərin haqqında əsas o köyüşdə olan şəkillərinə, bəlkə kadr olsa kadr da atarsınız da. Video yoxdur şəkilləri. Hə, olsun, olsun. Biz də müqtəyəmizə çəkilmişəm. Bu məktəb vaxtların şəkilləri. Məktəb vaxtların şəkilləri. Keci, nömrəni verərsən, hazır. Nömrəni də verəcəm, saytımızın linkini də verəcəm, idarənin nömrəsini verəcəm. Yəni, hər zaman gecə, gündüz, nə vaxtı lazım oldu, biz bir növ elə indiyə qədər də əsgərik. 50 yaşım olmağına baxmayaraq, baxışarsam, mən özümü hələ də əsgər kimi hiss edirəm. Bu şəhidlərimizin, qazilərimizin qabağında
özümü borçlu hesab edirəm. Bizim yarım koyduğumuz işi çok elə məğrur başımızıza elədilər, torpaqlarımıza azad elədilər. Siz yenə mən neyirəm? Bu insanlar için nə eləsəm azdır. Kaş sağ olaydı, bəli. Kaş sağ olaydı. O qazilərə baxanda da bir səsəlli tapır. Bugün eləsin var, qısı yoxdur, eləsin var, məsəl üçün oradanları yoxdur. Birini Tahir Məlum özü xilas edib. Demək, minamiyot vurur. Oradan iki nəfərə bizim qazilər bölünün döyüşçülərinə iki nəfərə deyir ki, gedin onu gətirin, bunun biri yoxdur. Gediblər, iki nəfər dumanın, tozun içindən çıxıb gəlib belə ediblər. Bəs komandir, o şəhid olur. Onu parça-parça götürmək mümkündür. Tahir Mənullah deyir, sən Allahsan, sən nə bilirsən o şəhid olur. Tez gətirin bura. Bir dəhər ikinci dəfə girib çıxardırlar. Həmin oğlanı da göstərirlər bu yaxınlarda, iki ayaqlı amputasiya eləyiblər. Siz təsəvvür eləyin ki, hamı elə bilib ki, bu şəhid olur. Bu, axırı Alxasov familiyasıdır. Bu axırlarda zəng edib Tahir Məlimə, Tahir Məlim deyir ki, narahat olmada, indi sənin ayaqları bu Qubatlıda filan yerdə bastırmışıq filan, besməkən. Amma o qədər yəni şad olduq ki, heç olsa nəfəsi gedir yəni. Öldü övladı da var. Bizdə deyil, kaşırlar şəhid olanlar mənzəri şikayət edir. İndi ona görə deyirəm, heç olmasa bilirsən ki, yüzünə baxırsan, sözünü deyə bilir, nəfəsi gəlir, heç kim... Vallahi mən yenə deyirəm, heç kimə mən arzulamıram ki, birdən-birə yüz-yüzə oturduğum insanı heç adam təsəvvürünə gətirə bilər, bilmir ki, bu yoxdur. Biz valideynlərimizdən, məsəl üçün, itirəndə birdən-birə itiririk, məsəl üçün, deyirik, ayrıca, dünənə qədər axı bu məndən yüz-yüzə idi, o ki qaldı, övladı. Özü də sizə bir söz deyim, siz zavansız. Valideyn, hər bir valideynin övladı üçün edir. Heç bir övlad valideyni üçün nə borcundan çıxa bilməz, nə də valideyni üçün heç nə edə bilməz. Nə edir? Valideyn övlad üçün edir. Amma bu təbəqədə olan insanlar, hansı ki şəhidlərdir, qazilər, bunlar ümumi xalq üçün elədilər. Bütün analar, bacılar üçün elədilər. Öz canlarını, qanlarını fəda elədilər. Baş əyirik onlar oğlunun başının qabağında. Baş əyirəm onların müəllimlərinin qabağında. Mən təşəkkür edirəm sizə. Bütün cəmiyyətimiz adından, bütün Azərbaycan xalqının adından, ay ana, ay ata, mən sizlərə təşəkkür edirəm. Dərdinizə şərikəm. Sözünüz, ürək sözünüz, nə demək, elə bilin ki, balavıza deyirsiniz, elə bilin ki, hər bir qaziyə deyirsiniz o sözləri, nə ürəyinizdən keçir sözünüz varsa, bacıdan başda birinci, qoy bacı öz sözlərini qardaşına, qazilərə görə desin, sonra bir-bir sözləri, kimin nə ürə sözü var desin, buyur, eşidirik bacı. Turalın belə olduğunu biz 4 gün sonra bildik ki, Tural şəhid olub, şəhid olduğunu 4 gün sonra. Keş heç bilməzdik, yəni Tural yaşayardı. Hər bir qazi də onun kimi, bizim qardaşımız da bütün şəhidlər. Qaydandan sonra bəziləri intihar elədi, bəzisi avariyaya düşdü. Başa düşürük, hamısı psixoloji zədə alıblar. Biz də fikirləşir, deyib də oturanda ki, Tural gəlsin, psixoloq aparaq. Bütün o topların səsi, minamiyotların səsi pis təsir edib, öz canlarına qıymasınlar, bizi görsünlər, başa düşsünlər ki, onları öz ailələri qədər üçün nə qədər önəmlidirlər. Kaş Tural burada olardı, əli ayağı gözü olmazdı, amma nəfəs alardı. O bizə bəs idi. Öz canlarına qıymasınlar. Başın sağ olsun, başın sağ olsun. Allah rəhmət eləsin. Anasına ağır da olsa bir iki kəlmədə siz deyərdiniz. Bu, sizinlə bərabər çox şəhid analarımız var, bacılarımız var. Yəni, onlara heç olmasa
Düzdür, sizin özünüzə təsəllü verən lazımdır. Amma hər halda sizin təsəllünüz həmin hallar üçün böyük bir təkan olardı. Kaş bu cavan uşaqlar belə olmazdı. Bunlar amma özlərini hazırlayırdı. Hazırlayırdı ki, nəyəsə prezidentimiz, Ali Başkomandanımız bir nəyəsə bir işarə versin bu uşaqlar. Nə deyəm, ermənilərdən Xocalı faciəsinə, elə bu. Sağ salamat olardı uşaqlarımız. Elə bir şikəsliyi olardı, qol olmazdı, qıç olmazdı. Əllərindən öpürəm. Mən Allah razı olsun sizə. Təkməyin yox, bütün Azərbaycan xalqı sizin dərdinizə şərikdir, həm də bilir nə deməkdir. Bu uşaqlar vətən üçün, xalq üçün, bizim üçün cavan canlarından keçdilər. Bəli. Bizim eləyə bilmədiyimiz işi. Yarım qoyduğumuz işi. Qürurlarına sığışdırmadılar da, qiyyətlərinə sığışdırmadılar, yudular, qısasımızı aldılar ermənilərdən. Şükür ona ki, qısasımızı aldılar. Xain millətdilər, onlara etibar yoxdur, içindən də sonra etibar yoxdur. Ata, əziz ata, bizim qardaşımız, sənin sözlərin. O da onun anası tip istedi, onu elə ki, ildə bir dəfə aparıb yoxlatdırdı uşaqlar. Yəni onu 7 dəfə oxuyardı, bəlkə də oxumazdı. Aparanda deyirdi ki, haa, bir də mən əsgərdən saxladarsınız, deyir. Bağalı haqqara. Öz də onun, bax elə uşaq yaşlarından o milli qəhrəmanların şəkillərini özündə saxlayır, onun məlumat bilir. Allah rəhmət eləsin, başına sağ olsun. Başımız sağ olsun cümlədirin. Bilirsən, onu indi qeyd elədiniz ki, tibb işçisidir. Tibb işçiləri elə əsgərlərin demonlar yarısı deməkdir. Bu korona bəlası bir tərəfdən düşdü. Müharibədə qarışdı onlar. O qədər əziyyət çəkdi bu tibb işçiləri. Heç öz balasını da yanından çıxartmışdı bəlkə də indi. Yəqin ki, siz mən başa düşərsiniz. Tibb işçilərin zəhməti laf çoxdur. Həməşə deyir ki, birdən hava fikirləşirsiniz ki, gəl, mən həkim aparmaqda gəl, deyətə mən əsgərdən saxdım. Yox, deyədə onu olmuş. Nə deyim, valla. Həmsi, siz eşidirik. Valla, bu haqda danışmaq çox olar, amma ağırdır, valla. Nə deyim, bu elə bir oğurdu ki, heç deyiləsi deyil, bunu sözünü ifadə eləmək olmur, valla. İyizan deyir ki, bunların kökü kəsib qaydacaq, kökü kəsib qaydacaq. Deyir ki, bunların kökü kəsib qaydacaq. Çox qeyilətdir uşaqlarımız yetdiyə, çox qeyilətdir. Biz vəhli olanlarımız var idi, getdi qabağa. Burada bir çıxış. Kimin qismətinə şəhidlik düşdü, kimin yarıcan qayıtdı, indi özünüz bilirsiniz vəziyyət nə yedir. O salamat qayıdanlar da var, hamısı görürsünüz kəkildiyi başında, psixoloji travma hamısında var. Şükür üçün yenə torpaqlarımızı azad elədilər bizim başımızda. Allah sizdən də əməlim, razı olsun, bizim kimlərin yaddan çıxartmadın. Sağ olun, borcumuzdur. Allah sizdən də razı olsun. Tarım əlindən, Valim əlindən də deyib, bizim kimlərin yaddan çıxartmışsınız. Çox sağ olun, minnətdaram. Asaqqal nəsət demək istəyirdi, sən deyən mənim. Mən bir daha valideynlərə, bacısına təşəkkür edirəm ki, budur, igid böyüdür vətənimizin, torpağımızın uğrunda. Şəhid olsa da, bir qarış torpağımızı da Ali Başkomandanımıza dəstək olub qoymadı ki, o yağı düşmanın tapdağı altında qalsın.
Aslına bakanda biz ne kadar ki kaçkınlarımız, köçünlerimiz, uzunumu onsuz da yaşayırdı. Bir daha size başın sağ olsun deyirəm, vətənimize başı sağ olsun deyirəm, özümüzə başımız sağ olsun deyirəm, Allah rəhmət eləsin. Qəbri nurmanda olsun. Elə bir mövzudur ki, mən bu çəkişləri aparandan mən sözlərimdə qalır hamısı burada xırtdəyimdə. Yəni, axıra qədər elə şeylər var ki, onu izah edə bilmirəm. Bir sözünə, vətən sağ olsun, Allah şəhid babalarımıza rəhmət eləsin. Yaralı əsgərlərimizdə hal-hazırda da hospitallarda, bəzi tibb məntəqələrində, tibb ocaqlarında müalicə alan qazilərimizə Allahdan şəfa diləyirəm. Sağ-salamat qayıdıb gələnlərə də yenə onlara da şəfa diləyirəm. Çünki ən azından danışdığımız kimi, yəni məlum məsələ kimi psixoloji travma ən azından var bu uşaqlarda. Sağ olun. Düşmənlə savaşda tarix yazmışam, onlardan layiqli qisas almışam. Mənə ağlamasın bacım, qardaşım, İndi vətən qoynumda rahat yatmışam. Mən şəhid oldum ki yaşasın.